Hayırlı akşamlar. İyi akşamlar. Hayırlı akşamlar. Hoş geldin. Nasılsın? Sağ olun, sağ olun. Hoş geldin. Elhamdülillah. Çok şükür. Çok şanlı sizi gelmeniz. Sağ olun. Dekabrın 9'unda Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ve Birinci Xanım Mehriban Əliyeva ölkəmizdə rəsmi səfərdə olan Türkiye Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğan ve Xanımı Əminə Erdoğan birgə şam ediblər.